Xorvatiya prezidentliyinə namizədliyini verən Playboy jurnalının modeli Ava Karabatic əgər seçilərsə əxlaqsızlığı rəsmiləşdirəcəyini vəd edib. Big Az ölkə Az'a istinadən bildirir ki, Xorvatiyada yaxınlaşan prezident seçkilərinə 31 yaşlı porno ulduzu və şov aparıcısı olan model də namizədliyini irəli sürüb. Karabatic sosial mediada gündəm olacaq vədlərini bir-bir açıqlayıb. İqtisadiyyatı yüksəldəcəyi sözünü verən model Xorvatiyanın Şengel ölkələri arasına qatacağını da bildirib. Belə ki, o narkotikdən istifadəni və insan alverini də qanunlaşdıracağını açıqlayıb. Tibbi məqsəd ilə narkotik istifadənin tərəfində olduğunu, abortun yanlış bir şey olmadığını da qeyd edib. Qeyd edək ki, prezidentliyə namizəd model fikirlərini açıq-aşkar deməkdən qorxmadığını da bildirib.